Salam dostlar, hər vaxtınız xeyir olsun. Demə YouTube kanalında maarifləndirici videolarımız davam edir. Bugünkü qonağımız 2 saylı Bakı Dəmir Yol Poliklinikasının ümumi cərrahı Gülşən Əliyevadır. Hoş gəlmişsiniz Gülşən xanım. Hoş gördük, təşəkkür edirəm. Bizim müsahibəmizin vaxtı tibb işçilərinin peşə bayramına denk geldi. Böyle yeri gelmişken biz sizden bir soruşaq, bu tibb işçilərinin peşə bayramı da bayram əhval ruhiyyəsindəyik mi? Azərbaycanda səhiyyənin vəziyyəti necədir? Necə qiymətləndirirsiniz? Bir gənc həkim olaraq. Çox təşəkkür edirəm sualınıza görə. Sual əslində qısa səslənsə də çox geniş məzmunu əhatə edir. Mən çox uzaq keçmişə qayıtmaq istəmirəm. Sırf özümün təhsil aldığım və ilkin olaraq həkimlik fəaliyyətinə başladığım müddətdə canlı olaraq gördüyüm, yaşadığım tarixdən sizə nüanslar gətirə bilərəm. Məsələn, təhsil aldığım dövrdən danışım ki, mən 2005-2011-ci illərdə Azərbaycan Tibb Universitetində baza ali tibb təhsilini almışam və həmin il və həmin ilə qədər ki, təhsil alan şəxslər məni çox gözəl təsdiqləyər ki, o vaxt bizdə təhsil sistemi indiki kimi deyildi. Məsələn, biz tutaq ki, cərrahi profilli fənləri keçmək üçün şəhərin müxtəlif məkanlarında yerləşən dövlət müəssisələrində dərs alırdıq. Yəni təsəvvür edin ki, bəzən bir dərsdən çıxıb, bu o deməkdir ki, yəni bir xəstəxanadan çıxıb növbəti bir dərs üçün kilometrlərcə uzaqda olan başqa bir xəstəxanaya üz tuturduq. Yəqin ki, razılaşarsınız ki, bu adi bir tələbə üçün nə qədər böyük enerji itkisidir, vaxt itkisidir, təhsilin keyfiyyət səviyyəsinə də mənfi təsir göstərən amillərdən biridir, elə deyilmi? Heç yadımdan çıxmaz, mən artıq sonuncu kurslara yaxın deməli, müddət idi. Cənab Prezidentimiz bizim universitetə təşrif buyurdu və Azərbaycan Tibb Universitetinin tədris cərrahiyyə klinikasının təməl qoyma mərasimində iştirak etdi və çox keçmədən qısa müddət sonra 2013-cü ildə həmin klinika artıq istifadəyə verildi. Klinikanın üstünlüyü mahiyyəti nədən ibarətdir? Baxın, mən az öncə qeyd etdim ki, müxtəlif dərslər şəhərin müxtəlif məkanlarında yerləşən və o qədər də baza tibb tədrisi üçün uyğun olmayan şəraiti olan tibb müəssisələrində həyata keçirilirdi. Lakin məsələn, cərrahi korpus müxtəlif cərrahi profili ixtisasları özündə birləşdirən, həm tibbi təhsil almağa imkan verən, həm tibb təhsili sahəsində istər nəzəri, istər praktiki biliklərə yiyələnmək şansı verən, çox üstün dərəcədə maddi texniki baza ilə, şəraitlə, imkanlarla təmin olunmuş və bütün bu sistemi özündə birləşdirən baza bir həm tədris, həm səhiyyə müəssisəsidir. Təsəvvür edin, nə qədər gözəl bir addımdır, elə deyilmi? Ən azından müxtəlif dərslərdə, müxtəlif xəstəxanaları gəzməkdən tələbələrimizin canını qutarır, vaxtlarına, enerjilərinə qənaət edirlər. Baxın, məsələn, bunu mən canlı olaraq yaşayıb görmüşdüm. Digər bir nüans yadıma düşdü. Universitetin sonuncu kurslarına yaxın idi, daha doğrusu 6-cı kursda prorektorumuzun iştirakından belə bir iclas təşkil olundu və orada artıq vurulandı, bizə rəsmi olaraq təqdim olundu ki, artıq Nazirlər Kabineti belə bir qərar qəbul edib rezidentura sisteminin təşkili və məzmunu barədə ki, artıq hazırlaşın, Azərbaycan səhiyyəsində rezidentura təhsil sistemi tətbiq olmağa başlayıb və biz də artıq bir neçə aydan sonra universiteti bitirməyə hazırlaşırdıq. Yadımdadır ki, o vaxt bu çox böyük ajotajla qarşılandı tələbələr tərəfindən. Onlar fikirləşirdilər ki, rezidentura təhsili onlara sadəcə vaxt itkisi gətirəcək və yaxud bu əhəmiyyətsiz bir şeydir. Lakin təbii ki, biz qərar qarşısında nə deyə bilərik, hazırlaşdıq və ilk qəbul olan rezidentlərdən biri, ilk imtahan verən rezident nəslinə aidik biz. 2011-ci ildə baş tutmuşdu bu imtahan. Məsələn, təsəvvür edin ki, Bahadır bəy, rezidentura sisteminə qədər mövcud idi internatura, kliniki ordinatura sistemi, hansı ki bir həkimin ümumi cərrah olaraq formalaşması üçün bir maksimum 2 il vaxt ayrılırdı. Yəqin ki, razılaşarsınız ki, bir cərrah üçün, xüsusilə əgər o cərrah stasionar rejimdə fəaliyyət göstərəcəksə, 2 il olduqca qısa bir absurd bir müddətdir. Mümkün deyil ki, 2 ilə bir cərrah tam formalaşsın. Məsələn, rezidentura sistemində ali dərəcəli həkim mütəxəssis ümumi cərrah adını almaq üçün bizim həkimlərimiz 5 il, tam-tamına 5 il təhsil alır. Və heç də o müddət tədarük etmir. Əslində, o müddət ixtisası üzrə həkimin əmək stajına əlavə olunur. Həmin müddət ərzində hər ay dövlət tərəfindən vaciblə təmin olunur və təhsilin sonunda belə təyinat üzrə periferiyada və mərkəzdə dövlət tibb müəssisələrinə göndərilir və orada sərbəst həkim olaraq fəaliyyətinə davam edir. Bir növ uzmanlıq keçir də. Bəli, bəli, uzmanlığın bir növ ölkəmizdə tətbiq olunan, yəni analoji bir variantıdır. Onu çox gözəl qeyd elədiniz əslində. Bütün bu addımlar əslində Azərbaycanın ali tibb təhsili sisteminin dünya sistemindəki prinsiplərə uyğunlaşdırılması, dünya beynəlxalq tibb təhsilinə inteqrasiyası, ölkə daxilində təqdim olunan beynəlxalq tibbi sənədlərin beynəlxalq arenada tanınması, təsdiq olunması istiqamətində çox
uğurlu, yəni inkar olunmaz bir addımdır. Danışarkən bir məqamda yadıma düşdü. Bu yaxın keçmişdə 2020-ci ildə yeni Nazirlər Kabinetinin qərarına icbari tibbi sığorta tətbiq olmağa başladı dövlət müəssisələrində. Elə deyilmi, hər kəsin məlumatı var bu haqda və icbari tibbi sığorta agentliyinin təqdim etdiyi zərflər paketinə əsasən siz hesab edin ki 3500 diaqnoz üzrə və səhv eləmirəmsə 950 cərrahi əməliyyat üzrə pulsuz xidmət təklif olunur əhaliyə. Görün nə qədər böyük göstəricidir. Bəzən sanki əhalinin bundan çox məlumatı yoxdur. Yenə də insanlar öz ciblərindən pul xərcləyib sağlamlıqlarını qeydinə qalmağa çalışırlar. Bəli, bizim məqsədimiz də odur ki, insanları maarifləndirək. Mən əslində deməzdim, Bahadır bəy, kifayət qədər insanların məlumatı var. Çünki bir il ərzində biz statistikaya baxsaq, yüz minlərlə insan icbari tibbi sığortanın xidmətlər zərfindən faydalanır. Məsələn, hətta burada patientlər o dərəcədə nəzərə alınır ki, hansı ki xidmətlər ki, qeyd edim ki, bura məsələn böyük cərrahi əməliyyatlar daxil deyil, adicə sahə terapevtinin, sahə pediatrının adi baxışından, konsultasiyasından tutmuş ixtisas həkiminin konsultasiyası, kliniki laborator müayinələr, cərrahi əməliyyatlar, əməliyyatdan sonraki stasiyonlarda yatma dövrü, ehtiyac varsa reanimasiyada yatma dövrü, bunların hamısı yəni pulsuz şəkildə əhaliyə təmin olunur və bu tibbi xidmət əhali üçün daha əlçatan vəziyyətə gəlibdir. Məsələn, müxtəlif səbəblərdən tutaq ki, özəl müəssisələrdə əməliyyat olmaq imkanı olmayan şəxslər üçün artıq əlçatan olubdur. Nəyə görə özəl müəssisələri qeyd edirəm, Bahadır bəy? Çünki yəni heç istisnasız ki, bir çox dövlət müəssisələrində bəzi əməliyyatlar üçün texniki şərait və yaxud da ki, təminat yoxdur. O halda icbari tibbi sığorta agentliyi müxtəlif geniş spektrli özəl müəssisələrlə müqavilələr imzalayır, hansı ki, özünün imkanı xaricində olan durumlarda həmin pasiyenti təbibin göndərişinə əsasən göndərir özəl müəssisələrə və orada əməliyyatlar icra olunur və çox ciddi büdcəsi olan əməliyyatlardan söhbət gedir. Məsələn, burada açıq ürək əməliyyatlarından tutmuş, eşitmişsiniz məsələn belə bir ifadələri ki, tutaq ki, əvvəl bu əməliyyat 10 min manat idi, 20 min manat idi, indi tam ödənişsiz şəkildə falan kəs getdi, falan özəl klinikada əməliyyat olundu. Yəni bütün bunlar əhali üçün təbii ki, yaradılan şəraitdir. Bunları vurğulamamaq və yaxud da görməmək mümkün deyil təbii ki. Gülşah xanım, danışırsınız, gözəl şeylər danışırsınız, ümid verici şeylər danışırsınız, amma dövlət xəstəxanalarına qarşı əhalinin fikirləri bir mənalı deyil. Bəli, sizin dediyiniz kimi təsdiq eləyənlər də var, amma xəstəxanalarımızdakı vəziyyətdən narazı olan xeyli insanlar da var. Bəs bu hardan qaynaqlanır? Çox böyük təəssüf hissi ilə sizinlə razılaşacağım ki, bəli, dövlət səhiyyə müəssisələrinə dair insanlarda bir ön yargı var. Məsələn, bunu mən özüm belə müşahidə edirəm. Tutaq ki, televiziyalara dəvət alanda mən orada doktor, biz sizi necə təqdim eləyək sualına? Həmişə deyirəm ki, mənim rəsmi iş yerim, tutaq ki, 2 saylı Bakı Dəmiryolu Poliklinikasıdır. Buyurun, səsləndirin. Deyirlər ki, məsələn, doktor, bəlkə hansısa çalışdığınız özəl müəssisənin adını çəkək, bu daha prestijli olar falan. Yəni, buradan artıq görünür ki, insanlar fikirləşirlər ki, özəl müəssisələr daha üstündür və ya fikirləşirlər ki, dövlət müəssisəsinə getsəm burada bürokratiya olacaq, burada mənə normal istədiyim səviyyədə, istədiyim keyfiyyətdə tibbi xidmət göstərilməyəcək. Bilirsiniz necədir, bu hardasa bəlkə müəyyən reallıqlara dayanır, heç nə əsassız olmur əslində. Mən şəxsən təmsil etdiyim qurumun adından danışa bilərəm. Məsələn, bizim poliklinikamızda bütün həkim kolleksivi çox güləriz, xəstələrə qarşı çox tolerant yanaşan və həmişə haqqı birinci onlara verən bir kollektivdir. Yəni, mən bundan ilk öncə şadam bunu qeyd edim. İkinci, mən təkcə səhiyyəyə bunu aksant eləməzdim. Ümumiyyətlə, Azərbaycanda dövlət müəssisələrinə qarşı özəl sistemlə müqayisədə belə bir həmişə ön yargı olur. Ki, burada həmişə xidmətin keyfiyyəti aşağıdır və yaxud da necə? Bilirsiniz necədir? Baxın, mən bir qədər öncə Azərbaycan səhiyyə sisteminə, təbii ki, burada cənab prezidentin səhiyyəyə göstərdiyi diqqət və qayğının təcəssümü olaraq Azərbaycan səhiyyəsinin son 10 ildə keçdiyi proqresi, inkişaf yolunu danışdım. Real faktlara əsaslandım. Düzdür, hansı ki onları inkar etmək qeyri-mümkündür. İnkar etmək ədalətli yanaşma prinsipindən çox kənar olar. Təbii ki, biz bunları qeyd etdiyimiz müddətcə, əgər insan faktoru varsa, bu qaydaların tətbiqində boşluqlar olacaq. Heç istisna deyil, bu qaçılmaz haldır. Əslində bu çox ağır mövzudur. Bu həkimlərin peşə bayramı günündə bu mövzuya heç köklənmək istəməzdim. Və mənəvi yükü çox ağır olan bir mövzudur və çox burada şəxsi faktorlar, şəxsi nüanslar da çox böyük rol oynayır. Təbii ki, hər kəsin fikir azadlığı var, hər kəs istədiyi fikri səsləndirə bilər. Kimin nə dərəcədə haqlı, nə dərəcədə haqsız olduğunu müzakirə etmək, təkrar qeyd edirəm, çox uzun bir vaxt alır. Amma istənilən halda bütün bu
hətta mövcud boşluqları nəzərə alsaq belə, mən fikirləşirəm ki, hər hansısa bir həkimin istər dövlət müəssisəsində, istər özəl müəssisələrdə sistemlə olan problemi, sistemə qarşı olan narazılığı və yaxud da ki, çalışdığı müəssisədə işin təşkilinə dair olan narazılığı və bundan irəli gələn mənfi enerjini, aqressiyanı heç bir halda həkim patientə ötürməməlidir. Belə deyilmi? Patient bundan günahkar deyil. İkincisi, belə bir sual verə bilərsiniz ki, məsələn, bəzən olur ki, xəstə özü negativ enerjini həkimə ötürür, məsələn, haqsız şəkildə həkimi nədəsə ittiham edir, tutaq ki, xətrinə dəyən hər hansısa bir davranış göstərir. Bu halda həkim nə etməlidir? İstənilən halda mən belə hesab edirəm ki, bəlkə bir çox həkimlərimiz bu durumda mənimlə razılaşmaz. Bu mənim şəxsi fikrimdir və hər kəsin də fikrinə hörmətlə yanaşıram. İstənilən halda həkim əgər o peşəni tutubsa və o peşəni seçibsə, ən azından peşə borcuna sadiq qalmalıdır. Bu onun patientə olan münasibəti deyil, bu onun şəxsi prinsiplərinə, şəxsi ən azı fikirləşin Hipokrat andı. Hər nə qədər ritual və formal olaraq bu mərasim dəyərləndirilsə də, Hipokrat andına olan sədaqətidir. Baxın, o andın çox müsbət etik, mənəvi dəyərləri özündə ehtiva edir, cəmləşdirir. Onun birinci bəndi nədir? Xəstəyə zərər verməmək. Qərəzli şəkildə, bilərəkdən xəstəyə zərər verməmək. Ki, çox təəssüf ki, bəzən şəxsi prinsiplər çərçivəsində mövzunu prinsipiallaşdırıb xəstəyə bilərəkdən zərər verən təəssüf ki, kolleqalarımızın çox acınacaqlı bir durumda, amma rastlaşırıq. Bu olmamalıdır. İkinci bənd nədən ibarətdir? Hər bir həkim xəstəyə mümkün qədər mərhəmətli və vicdanlı yanaşmalıdır. Baxın, əslində bütün sadaladığımız problemlərdən ən çətini bu məsələdir. Çünki biz, tutaq ki, bir şəxsi tibb universitetinə qəbul olarkən, rezidenturaya qəbul olarkən geniş bir test imtahanından keçiririk, onun bilik və bacarıqlarını qiymətləndiririk. Təhsil müddətində hər il biz ilin sonunda attestasiya imtahanları, tam həkim təxəssüs diplomu əlinə alandan sonra belə hər 5 ilin tamamında sertifikasiya imtahanları, yəni bu imtahanlar bitmir. Bu imtahanlar nəticəsində biz bilik və bacarığı qiymətləndiririk, amma bir insanın mənəvi dəyərlərini, misal üçün onun vicdanını, mərhəmətini dəyərləndirə bilən bir hər hansısa bir müayinə mexanizmi və yaxud da indikator varmı belə bir şey? Onda biz ancaq seçək mərhəmətli və vicdanlı insanları həkim. Belə bir şey praktik mümkün deyil mi? Məsələn, insana 10 illərlə hər hansısa bir elmi aşılamaq olur, amma mənəvi dəyərlər elədir ki, baza əsasında olur. Ya olur, ya olmur. Yəni, onu aşılamaq çətin olur. Məhz bu durumda, mən patientləri diqqətli olmağa çağırıram, ayaq-sayaq olmağa çağırıram. Seçim edərkən o seçim etmə alışqanlıqlarını formalaşdırmaqlarını istəyirəm. İstər regionlarda, periferiyalarda yaşayan, daha az malifli patientlər olsun, istər paytaxt daxilində yaşayan. Xəstəliklərə bu arada ən azı rutin elementar məlumatları bilsinlər. Həkimləri dinləməkdən boyun qaçırmasınlar, tənbəllik etməsinlər. Hər hansı bir həkim danışanda, xüsusilə onda olan xəstəlik barədə, səbr edib dinləsinlər, malifli məlumatlı olsunlar. Malifli məlumatlı insana heç kəs bilərəkdən pislik edə bilməz. Köşən xanım, danışdıqlarınızdan məlum olur ki, Azərbaycan səhiyyəsi inkişafa doğru gedir və daha sürətlə inkişaf edir. Xüsusən də tibbi sığorta sisteminin tətbiq olunması insanlar tərəfindən xoş qarşılanır. Həqiqətən də bir insanın 5.000, 10.000 civarında bir məbləğdən azad olunması bu inkişafın göstəricisidir. Amma Azərbaycan səhiyyə sisteminin hələ də ideal olduğunu deyə bilmərik. Nə mən, nə də siz. İdeal səhiyyə sisteminə qədəm qoymaq üçün nələr etməliyik? Hansı təklifləriniz var? Onu çox düz qeyd elədiniz ki, ideal bir insan, bayaq mən qeyd etdim, insan faktoru olan yerdə ideal bir sistemdən heç vaxt söhbət gedə bilməz. Məsələn, mən adicə son 10 ildə səhiyyənin proqresindən neçə real fakt gətirdim. Amma son 10 ilə qədər də narazı olan şəxslər var idi. Bugün də var, 10 ildən sonra da olacaq və bunlar həmişə olacaq. Təkrar edirəm, hər kəsin fikrinə tolerantlıqla və hörmətlə yanaşmaq bizim vətəndaş borcumuzdur, o öz yerində. Mən yenə də eyni mövzuya aksant eləyəcəm, Bahadır bəy. Mən səhiyyənin, ideal səhiyyəni ancaq vicdanlı həkim modelində görürəm. Yəni, nə olur olsun, xəstəyə qarşı qərəzsiz yanaşan, vicdanla yanaşan. Heç kim demir ki, xəstə və həkim arasında ali hisslər, ali münasibət olmalıdır, yüksək ehtiram və sevgi olmalıdır. Bunu heç kim tələb etmir. Amma rutin olaraq həkim vəzifə borcunu dərk etməlidir və içdiyi anda sadiq qalmalıdır. Mənəvi etik prinsiplərə sadiq qalmalıdır. Vicdan prinsipini, çünki bilirsiniz, bu o qədər həssas bir mövzudur ki, mən məsələn, bugün çox iddia ilə deyə bilərəm ki, yaxşı həkim olmaq təkcə savad işi deyil, vicdan işidir. Bu
çox qlobal məsələdir. Bəzən, məsələn, çox təhsilli həkimlər görürük. Əgər o vicdansız yanaşırsa, o təhsil tamamilə söhbət kobud və yaxud da ki, laqeyd yanaşmaqdan getmir. Qərəzli yanaşmaqdan söhbət gedir. Bu zaman alınan təhsil diplomlar, sertifikatlar nəyə yarar? Baxın, məsələn, mənim sözümün canı var. Tutaq ki, çox uzağa getməyəcəm. Yenə də ən son təcrübəmdən sizə misal gətirəcəm. Məsələn, mən Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzinin birgə təşkilatçılığı ilə böyük tibb təhsil müəssisələrində üzr istəyirəm, skrininqlərdə iştirak edirəm və venoz Doppler müayinəsi həyata keçirirəm. Siz təsəvvür edin, baxın, Nur bəy, nə qədər mən insanlarla rastlaşıram, hansı ki, aşağı ətraflarımda səthi ven adamlar var, tam sağlam vəziyyətdədir, lakin bu insanlara qətiyyətli şəkildə əməliyyat tövsiyə olunub. Təsəvvür edirsiniz. Məsələn, mən inanmıram ki, Azərbaycanda 4 il, 5 il, 6 il fliboloji fəaliyyəti olan bir şəxs Doppler müayinəsində səthi venaların vəziyyətini dəyərləndirə bilməsin. Yəni, mən bu faktı inkar edirəm. Bu mümkün deyil. Yəni, bu dərəcədə savadsızlıq mümkün deyil. Bəlkə dərin venalar, çox kök insanlarda praktik müayinə etmək çətin olur, amma səthi venaların norma və patologiyanı hər bir fliboloq ayırd edə bilir, xüsusilə onun müəyyən iş təcrübəsi varsa. Bəs o zaman həkim niyə xəstəyə ehtiyacı olmadığı halda əməliyyat təklif edir və yaxud boşu-boşuna illərlə tutaq ki, damar patologiyasına görə müalicə alan insanlar var və yaxud da ki, mən əməliyyat olunmalıyam, məndə çarəsi yalnız əməliyyatla həll oluna biləcək bir xəstəlik baskısı altında yaşamalıdır. Halbuki tam sağlamdır bu şəxs və onun ayağındakı problemi onun ağrısı heç də damar məsələsi deyil. Bunu həkim niyə etməlidir? Bilərək ki, bu insana bu əməliyyat fayda verməyəcək, bunun çarəsi bu deyil. Niyə qərəzli şəkildə onu deməlidir. Burada təbii ki, başqa faktorlar rol oynayır. Elə deyilmi? Şəxsi maraqlar burada artıq devreye girir. Bağlıq vicdan məsələsi deyirsiniz də. Məsələn, ideala yaxın bir səhiyyə sistemi götürək, məsələn, Avropa səhiyyəsində hansısa bir ölkəni götürək. Bizim o həkimlərimizin vicdanlı olması üçün neyin eməliyik ki, onu belə çıxır ki, elə bu şəkildə də davam edib gedəcəklər. Baxın, heç də əsla belə çıxmasın ki, Azərbaycanda bütün həkimlər vicdansızdır. Əsla. Təbii ki, çox vicdanla və çox ehtiyatla işini həyata keçirən, xəstəyə öz doğması kimi yanaşan çox sayılı həkimlərimiz var, amma istisnalar həmişə mövcuddur və mövcud olacaq. Siz dediniz, sual az öncə əslində mən cavabını verdim ki, bu elə ən problemin məsələ elə budur ki, biz bunu heç vaxt aşılaya bilmərik. Yəni, bu mənəvi dəyərlər ya insanda var, ya yoxdur. Yəni, o aşılanmaqla deyil və təəssüf ki, belə bir göstərici, belə bir müayinə metodu yoxdur ki, biz insanın mənəvi dəyərini testdən keçirək və ona əsasən biz onu həkim vəsifə dəyərlər bəlkə tip təhsil ocaqlarından başlamalıdır bəlkə. Təbii ki, biz təhsil aldığımız müddətdə bizə həkimlik deontologiyası barədə tədris olunur, bunlar bizə izah olunur. Biz universiteti bitirərkən Hipokrat andı içirik, ona imza atırıq. Baxın, mən az öncə qeyd etdim o Hipokrat andının bəndləri ki, yüksək insani dəyərləri, mənəvi etik normativləri özündə cəmləşdirir. Yəni, bu formal bir şeydir, ona imza atmaq. Əgər həkimin özünün qanında, canında yoxdursa, yəni o imzayla nə dəyişəcək? Gülşən xanım, çox təşəkkür edirəm bu tibb işçilərinin peşə günündə Azərbaycan səhiyyəsinin vəziyyəti haqqında bizi məlumatlandırdınız. Şükür Allaha ki, mən bir 10 ildən yuxarıdır ki, xəstələnmirəm, ciddi bir xəstəliyim yoxdur deyə xəstəxanalara üst tutmuram. Mən elə bilirəm, elə 10 il bundan qabaq nə tər idi, elə idi. Siz deyən kimidirsə, nə şükür ki, bizim halımıza, nə xoş bizim halımıza. Mən həqiqətən də çox sevinirəm. Xüsusən də sığorta məsələsinə görə, həqiqətən bu məsələdən mənim xəbərim var. Bizim ilə yaxın qohumlarımızdan biri də bu yaxınlarda ürək əməliyyatı oldu və ona təxminən özəl klinikalarda 9000 manat pul demişdilər, amma o dövlət klinikalarında sığortasız, sığorta ilə daha doğrusu, tamamilə ödənişsiz bu əməliyyatı keçirdi və indi də çox yaxşıdır səhəti, şükür Allah. Sizə də təşəkkürlər. Mən təşəkkür edirəm. Var olasın. Minnətdaram, çox sağ olun. Həkimlərimizə nə demək istəyirsiniz bayram münasibəti ilə? Hər birini ürəkdən təbrik edirəm. Peşə fəaliyyətləri dövründə hər birinə bol səbir, sağlamlıq, enerji arzu edirəm. Qaraciyər sirozuna aparır. Marifləndirici video ilə qarşınızdayıq. Yəni, biz saçdan ötürü həyatı məhv eləməyə dəyərmi?